Görürüm. Şuyla. Karşılanır. Çekiyorum, çekiyorum. Gel. Şunu da atıştıyorum abi. Atıştım. Atıştım. Hop hop hop. Hop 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 hop. Ya hele yok, ne hele yok. Bu da hep küçüğüler. Tullan yukarı. Yukarı tullan. Ha. Küstüm sana, get. Yok, küstüm. Küstüm sana. Mənə yox, mənə yox, mənə yox, mənə yox. Mən hələ balacayam. Sən nə geç işbətin var? Yox. Göstərək. Göstərməyək bəlkə. Qısbağamızı göstərək. Mənə yox, mənə yox, mənə yox, mənə yox, mənə yox. Mənə yox. Qısbağa. Anı? Mənə yox, mənə yox, mənə yox, mənə yox. Orada yoxdur, orada yoxdur. Gel gördüm, ona bak. Çakın. Başını çıxartma, yaxşı. Bax da bax, gör nədir o. Deyir görəsən nədir o. Hə, o nədir elə? Tərpəşən şey nədir? Gərinləşmə üstündən. İndi bax, bu tərəfdən çək. Of, oyduk, başını çıxartma, yaxşı. Çişdiyir o onu. Çişdiyəm, çəksin, çək. Çəkirəm. Yox, yox, əlimizi yox, əlimizi yox. Əlini eləməsin də, belincə zar. Mənə yox, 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 mənə işin olmasın.